Tarif Şurası deyirlər. Mənim nəzərimdə o tarif kişi var, kimdirsə. O mənim əlimə düşsə, onun dişlərini bir-bir çıxardaram. Son zamanlar bazarlar, ərzaq dükanları və marketlərdə müşahidə edilən qiymət artımı ilə bağlı Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Görəsən onlar bu bahalaşmanın səbəbini nədə görürlər? Ümumiyyətlə, qiymət artımı əhalinin sosial vəziyyətinə və büdcəsinə necə təsir göstərir? Daha ətraflı xalqın dilindən eşitdik. Səbəb ancaq benzinin qalxması ilə ola bilər. Benzin qalxısı demək hər şey qalxır. Onu bilirəm ki, pandemiya hər şeyə təsir elədi əməlli başlı. Bağlaşma da ki, yəqin ki, cəmaat azalıb. Məhv edirlər də hamını bir kəlmə. Səbəb o olur. İnsanlar azaldırlar. Sıfırdan başlamaq istəyirlər də, insanlar dəyişirlər. Mənim fikrim budur. Mənim özüm, yəni işlərim hamısı alt üst oldu. Bütün səbəbi də bir dənə pandemiya da görürəm. Başqa deyil. Pandemiya məhv elədi hər şey. Məncə süni artımdır. Mən belə düşünürəm ki, insanlar özü yaradır onu. Süni artımlar ancaq uyğun deyil. Heç uyğun deyil. Alınan maaşla, gələn gəlirlə heç uyğun gəlmir, üst-üstə düşmür. Demək olar ki, aldığımızın elə 100%-ını, 99%-ını ərzaqa veririk. Qarantin olduğuna görə, işlər bağlı olduğuna görə, cəmiyyətdə bir dəqiqə işsizlikdir deyə pul yoxdur. Ona görə də artımlardakı benzinin qalxmasıdır. Yəni, yəqin ki, başqa dövlətlərin də xam mal gəlir deyə artım olduğuna görə qiymətlər də yuxarıdır. Tək mənim yolu hamıya təsir edir. Ola bilsin ki, neft qalxıb, ona görə neft qalxanda hər şey qalxır. Çünki maşın əvvəl gedirdi 5 manata, indi neftə görə gedir 10 manata. Ona görə də hər şey qiymətlər bahalaşır. Təmin eləmir. Nə maaş verirlər, nə iş var, nə bir şey var. Yazıq bu cavanlar neynəsin. Hamı istəyir ki, gitsin işləsin, axşam balasına bir parça çörək gətirsin. Yoxdur. Hara gedirsən, özəllərdir. Özəl də ki, o qədər öz adamlarını götürür, başqa adamları götürmür. Kənardan baxanda dilər işləmir. İş var ki, işləsin. Qanunlar işləmir. Başdır. Kapitalizm idi. Kim nətər istəyir, heylə satılır. Kim nətər istəyir, heylə alır. Qısılır. Dolanmaq çətindir, iş yoxdur, güc yoxdur. İndi müharibə də oldu, çətinlik də oldu, korona da oldu. Ona görə çətinlik oldu. Bəzə pis, necə olacaq? Kasıcıq. Maaş azdır, donana bilmir, çətinlik çəkilir. Yəni, başqa bir çarəmiz yoxdur. Produktlar qalxıb eləyib. Yəndir olsa kasıcılıqdır, biraz yerini aşağı salsın, hamı dolansın. Məncə, müharibəndən sonra olan, digər ölkələrlə olan siyasət problemi. Və bu sizin gündəlik yaşam tərzində təsir edirmi və yetirmi sizə bu? Hazırlara gedirəm, hələ ki yetir. Yetir, yəni kimə yetir ki? Maaşlar qalxmır, amma ki, hər şey qalxır. Səbəbi özümüzdə. Hamı çalışır ki, öz malın bahası aslında getirir. Süni bahalaşdırma getirir. Dükana, bazara getmirəm. Mən evdəyəm. Deyirlər qalxır dükana, qiymətlər günü-gündən qalxır. Əlbəttə çətindir. Səbəbi mən özüm nədir? Pensiyonerəm, bala. Səbəb indi müharibə vaxtıdır. Devlətin özünün deyil, hamı oradan-burdan gətirir malları. Ola bilər ki, onlandır da qalxmağı. Yol pulu təsir eləyir, benzin qalxır, benzin təsir eləyir. Ucuz qiymətə versin, kətdi gətirib satdığı malı gedib ona nə alsın. Mən belə düşünürəm, getmir, çox çətindir. Elə adicə uşaqla parka gəlirsən, uşaq da istəyir o maşına da minsin, bunu da sürsün, onu da eləsin. Əlbəttə çətindir. Elə elə mən nənəyəm, elə ana var yanda, 3 dənə uşağı var, 3-ü də onda fırlanmaq istəyir, gəzmək istəyir. Neynəsin? Çətin vaxtı da bala. Çətindir. Qiymətin artması, yəni bu heç bir səbəbi yoxdur. Heç kimi də qan eləmir. Ancaq o qiymət qaldıranları qan eləyir. O tarif şurası deyirlər. Mənim nəzərimdə o tarif kişi var, kimdirsə. O mənim əlimə düşsə, onun dişlərini bir-bir çıxardaram. Onda, o təsadüfən bəlkə də ermənidir. O bizim Azərbaycan xalqından deyil. Onlar Rusa işləyən adamlardır. Cəmaati rüsva eləyirlər, cəmaati təhqir eləyirlər, alçaldırlar. Niyə qalxır qiymət? Səbəb nədir? Doğrudanma baha başa gəlir. Ay qızım, nə deyim sənə? Allah ki! Sonra tutarlar, ey mənimə.